Meta şirkəti Böyük Britaniyada Facebook və Instagram istifadəçilərinə reklamsız abunə xidməti təklif edəcək. Yeni xidmətin yaxın həftələrdə istifadəyə verilməsi planlaşdırılır. Abunə haqqı web versiya üçün aylıq 3 funt sterlinq, mobil tətbiqlər vasitəsilə qoşulma halında isə 4 funt sterlinq təşkil edəcək. İstifadəçilər iki variant arasında seçim edə biləcəklər. Ya tətbiqlərdən əvvəlki kimi pulsuz istifadə etməklə reklamları izləməyə davam etmək, ya da ödənişli abunəlik vasitəsilə reklamlardan azad olmaq. Meta şirkəti bildirib ki, ödənişli abunə xidmətindən istifadə edənlərin şəxsi məlumatları reklam məqsədləri üçün istifadə olunmayacaq. Yeni sistem bütün 18 yaşdan yuxarı istifadəçilərə əhatə edəcək və şirkət hər bir istifadəçiyə bu seçimlə bağlı ayrıca bildiriş göndərəcəyini açıqlayıb. Bu addım Metanın son illərdə onlayn məxfiliyi və şəxsi məlumatların istifadəsi ilə bağlı yaşadığı hüquqi çəkişmələr fonunda atılıb. Reklamsız abunəlik şirkətin istifadəçi məxfiliyinə dair yeni yanaşmasının bir hissəsi kimi qiymətləndirilib.